Hələ də baxıram, axtarıram, gözüm axtarır, ona da uşaq yoxdur. Çox əxlaqlı, çox tərbiyəli. Atası rəhmətə gedəndən sonra gəldi, dedi ki, mama, maqnitofonu qoydu, atasının üçsəydi. Dedi, qoymayacam papamın sənətçisi. Sonra gəldi ki, mən apar 7-17-yə. Götürdüm, apardım Nazim Abbasovun yanına, sağ olsun. Qəbul elədilər, oxudu, Seyqət əsinif oxudu orada. Sonra Ümit 95 idi, oraya apardım. Ondan sonra maşallah özüyle kalktı toya gitti, toylara gitti. Yani ki istedadı çok büyük idi. O 9 ayında mahan okuyup, 9 ayında. Ezme yaramanlar, men ölsem anamanlar, men ölsem anamanlar. Yal kızıyla, yad olmazsı yalanlar. Allah her güzellik, her şey vermişti ona. Bəd nəzər öldürdü onu. Onu bəd nəzər apardı. O Bakıda idi, o belə hadisəyə düşməmişdi. Bir saat qabaq mənə zəng elədilər 10 nömrəli məktəbdə. Dedilər, salla gələndə onun başına düşür. Məktəbdə bu dəqiqə onun söhbəti gedir. Mənlə danışdı, dedi, gəlinəm, mənzil başına çatmadı. Nə qədər canım var, yanıram. Necə özü gözəl idi, elə xasiyyəti gözəl idi, əxlaqı gözəl idi. Amma bütün cahalların toyunu, hamının toyunu Emin elədi, özünə toy eləyə bilmədi. Amma Emin bir günlə oxuyacaq, Emin sənə təbrik edilən. Subay sana, sənə toyunda inşallah. Nişanlamışdım, nişanlısı qaldı, toy eləyə bilmədi. Nişanlısı 5 il onun yolunu gözlədi. Dedim, qızım nə gözləyirsən, o yoxdur, o həyatda yoxdur. Ta o gözləməyə dəyməz, sağ olsun, o da yaxşı yolun tutdu, gözlədi, sonra getdi. İndi da eminsiz günlərimdir də. Eminsiz günlər mənim üçün nətər olar, qarandıq. Qarandıq dünyadır mənim üçün. Yəni emindən sonra da nə mən toya getmirəm. Hələ indiyəcəm bir məclisə getməmişəm 18 ildir. Bazara getməmişəm. Çıxdığım belə bu bir Bakı evə gedirəm oradan bir də bura qayıdıram. Yəni eminin yerini mənə heç kəs verə bilmir, verə də bilməyəcək. Emin bir tarixi. Emin bir qızıl tağ idi düşmüşdü. Amma haif ki getdi. Ölüm xəbərim mənlə bir 10 dəqiqə ondan qabaq danışdı. Dedim, Emin haradasan? De, gəlləm, buradayam. Sonra gəldim, gördüm, bacım deyir ki, qonşu çağırır səhər. Qonşu çağırır deyəndə gəldim. Dedi ki, uşaq avariya düşür. Vay, tez maşın oturdum, getdim. Getdim, gördüm, yatıb. Uzanıb, dedim ama, dedim canım ama, dedim ama, bir söz sen eləyərsən, dedim eləyərəm, başa dönüm. Dedi, həkimlər mənə çox gözəl baxdı. Bütün həkimlər gəldi mənə baxdım ama, sən bir dənə söz deyirəm, ağlama. Gördüm, uşaq xırıllayır. Çıxdım, onda zoru özümdə olmadım. Gəldim, özümü boğdum. İki dəfə özümü boğdum, bronxlarım ilə ondan qaldı. Boğdum, axırıncı nəfəsdə açdılar məni. Düşməni düşmənlə barışdıran oğlan idi. Bəlkə də mələkdir onu Allah apar.